Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambinin 12.00 olan buraxılışı efirdədir. Stüdyada Nino Paşayevadır. Vazir Subanidə yaşayış binasında yanğın baş verib, bir nəfər dünyasını dəyişib. Həkimin sözlərinə görə, pasiyentin həyatı ilə bir araya sığmayan xəsarətlər olub və bu səbəbdən onu xilas etmək mümkün olmayıb. Yayılan məlumata görə yanğın mərhum qadının mənzilində baş verib. Digər iki yaralıya gəlincə, onlar Xəçinəşvili klinikasında müalicə alırdılar. Onların səhhətləri stabildir. 9 mərtəbəli binada yanğın partlayış nəticəsində baş verib. Bunun səbəbi də ehtimal ki, təbii qazın sızması olub. İlkin olaraq yaşayış mənzillərindən birində başlayan yanğın daha sonra digər mərtəbələrə keçib. Təhlükəsizlik məqsədi ilə yerli sakinlər binadan təxliyə ediliblər. İcra hakimiyyəti partlayışdan zərər çəkənləri müvəqqəti yaşayış sahəsi ilə təmin edib. Səhmdar cəmiyyətə məxsus külli miqdarda pulu qulluq mövqeyindən istifadə edərək mənimsəmiş bir nəfər saxlanılıb. Maliyyə Nazirliyinin məlumatına əsasən müqəssir şirkətə məxsus təqribən 1 milyon 630 min larini qanunsuz maddi fayda əldə etmək məqsədi ilə mənimsəyib. Cinayət 7 ildən 11 ilədək müddətə azadlıqdan məhrum etməni nəzərdə tutur. Yaxın Şərqdə vəziyyət necədir? İsrail müdafiə qüvvələri Qəzza zolağına intensiv hücumlarını davam etdirir. Lakin geniş miqyaslı quru əməliyyatı hələ başlamayıb. Həmçinin humanitar yardımın göstərilməsinə də diqqət yetirilib. Qəzza zolağında işləyən həkim yanacaq bitərsə Qəzzanın ən böyük xəstəxanasının kütləvi məzarlığa çevriləcəyini CNN-ə müsahibəsində bildirib. Bütün bunların fonunda humanitar dəhlizin uzaldılması ilə bağlı çağırışlar davam edir. İsrailin baş naziri ilə söhbəti zamanı Joe Biden Qəzza zolağına davamlı humanitar yardım axınının zəruriliyini vurğulayıb. Məlum olduğu kimi burada ölənlərin sayı artıq 5000-i ötüb. Hərbi əməliyyata gəlincə, İsrail müdafiə qüvvələri ötən gecə Qəzza zolağında Həmasın 400-ə yaxın hədəfinə hücum etdiyini, nəticədə bir neçə komandirin öldürüldüyünü açıqlayıb. Müdafiə qüvvələrinin məlumatına əsasən bu zərbələr bazar ertəsi atılan mərmilərə cavabdır. Onların sözlərinə əsasən, son günlər Qəzza zolağında həyata keçirilən hücumlar nəticəsində Həmasın hərbi hava qüvvələrinin 5 komandiri öldürülüb. Qətər və Misirin vasitəçiliyi nəticəsində Həmas daha iki girovu azad edib. Məlumat Həmasın sözcüsü Əbu Obaydaya istinadən yayılıb. Ötən cümə günündən sonra düşmən onları qəbul etməkdən imtina etsə də, biz iki girovu azad etdik. Biz onları humanitar və sağlamlıq səbəblərinə görə azad etmək qərarını verdik, deyə Əbu Obayda açıqlayıb. Girovlar İsrail vətəndaşlarıdır. ABŞ-ın Qəzza sektorunda humanitar məsələlər üzrə xüsusi nümayəndəsi David Satterfield Qəzzaya yardım göstərmək üçün davamlı çatdırılma mexanizmi yaratmaq istiqamətində İsrail, Misir və BMT ilə danışıqları davam etdirir. Bu barədə ABŞ Dövlət Departamentinin sözcüsü açıqlayıb. Matthew Miller bildirib ki, 1, 2 və ya 3 konvoy kifayət deyil və onlar yardımın ardıcıl olaraq Rafah keçid məntəqəsinə çatmasını təmin etmək üçün davamlı mexanizm üzərində işləyirlər. Bu siz 12.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 15.00-a kimi sağ olaşıram. Sağ olun, salamat qalın.